Azərbaycan Kubokunun 8-1 final mərhələsinin bir qarşılaşmadan ibarət görüşlərində Premier Liqa təmsilçilərinin dueli xüsusi maraq cəsb edib. Bu sırada Xəzər-Lənkəran mərkəzi stadionunda baş tutan yerli və kəpəz komandalarının görüşü də var idi. Elə qarşılaşma gözlənildiyi kimi də keçib. İlk dəqiqələrdən qələbə qazanmaq istəyini açıq nümayiş etdirən yerli komanda 13-cü dəqiqədə azarkeşləri sevindirə bilib. Elşən Rızazadənin qapı ağzını ötürməsini Kamran Abdullazadə tora qovuşdurub. Bu, oyunda vurulan sonuncu qol olsa da, futbolçuların qalan dəqiqələr ərzində mübarizəsi daha həyəcanlı olub. İkinci hissədə Şahin Diniyevin etdiyi əvəzləmələr kəpəzin hücumlarının kəsərini artırsa da, müdafiəçilərin və Orxan Sadıqlının inamlı oyunu hesabın bərabərləşdirilməsinə mani olub. Xəzər-Lənkəran isə bir neçə dəfə qonaq komandanı əks hücumda yaxalasa da, bundan yararlana bilməyib. Qarşılaşmaya ev sahiblərinin minimal hesablı üstünlüyü ilə yekun vurulub. 1-0. Oyun sonrası mətbuat konfransında ilk olaraq Şahin Diniyev jurnalistlərin suallarını cavablandırıb. Biz oyunun başlanğıcından sadəcə özümüzü biraz belə deyək ki, asan qələbə qazanmağımızı düşünürdük. Ancaq mən demişdim, əfsuslar olsun ki, bu futbolçuları çatdıra bilmədim axıra qədər. Lənkəranı təbrik edirəm. Yunis Hüseynov isə komandasının kubok yolunda əzimkar qələbəsini şərh edib. Çox istəyərdik ki, qələbə qazanaq. Ona da nail oldular. Uşaqları təbrik edirəm. Yəni ki, vuruşlara 90 dəqiqə mübarizə apardılar. Gördüyünüz kimi də hamısı da gənclər idi. Bugün demək olar ki, sırf gəncləri buraxdı. Həm də zədəli oyuncularımız da çox idi. Uşaqlardan razı qaldım vuruşmaqlarına görə. Yəni ki, deyim, oyunu biz çox gözəl keçirtdik. Yox, amma döyüşkənliyimiz həqiqətən də çox yaxşı idi. Qeyd edək ki, Xəzər-Lənkəran 4-1 finalda əzəli rəqibi Neftçi ilə qarşılaşacaq.